Veyahut da Sarkisyan'dan, veyahut da Terpetrasyan'dan da danışa bilirim. Mesela bazen görürüm deyirler ki, Terpetrasyan en ağıllı siyasetçidir, en pragmatik siyasetçidir. O en dırnaq arası, en ağıllı, en pragmatik siyasetçinin törtökündüləri de bugün yığıb yırışla vermir Ermənistan cəmiyyəti. Bəyəm 91-ci ilin, oktyabr ayının 17-sində prezident seçilən Terpetrasyan, Dağlıq Qarabağın içərisində olan 56 kəndi, Şuşanı, Laçının işğalında, o cümlədən ətraf rayonlarının işğalında bilavasitə iştirak edib 97-ci ilin noyabr ayına qədər hakimiyyətdə olmayıb. Köçəriyan və ya Sarkisyan bütün bu proseslərin içində iştirak edib.